Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası yola azaraq erməni tərəfə keçən Qazax rayonu yuxarı salaqlı kənd sakini 33 yaşlı Elvin İbrahimovun azad edilməsi ilə bağlı beynəlxalq təşkilatlara müraciət edib. Qeyd edək ki, Elvin İbrahimov martın 15-dən 16-sına keçən gecə Qazax rayonunun Ermənistanın Noyanberyan rayonu ilə sərhəd xəttində yola azaraq qarşı tərəfə keçib. Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasına verilən məlumata görə Elvin İbrahimov sərhədi keçərkən Ermənistan hərbçiləri tərəfindən açılmış atəş nəticəsində yaralanıb. Beynəlxalq təşkilatlar onun yaralanması və Ermənistan hərbçiləri tərəfindən saxlanılması faktını təsdiqləyərək həyatı üçün təhlükənin olmadığını deyiblər. Beynəlxalq Qızıl Xaç Komitəsi də Elvin İbrahimovla bağlı danışıqlara başlayıb. Bu barədə Reala Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin ictimaiyyətlə əlaqələr şöbəsinin rəhbəri İlahə Hüseynova məlumat verdi. Beynəlxalq Qızıl Xaç Komitəsi əlaqədar hakimiyyət orqanları ilə konfidensial və iki tərəfli dialoq aparır ki, saxlanılan şəxsə baş çəkə bilsin. Beynəlxalq humanitar hüquq normalarına görə münaqişə nəticəsində saxlanılan şəxslərə baş çəkmə Beynəlxalq Qızıl Xaç Komitəsinin mandatına aiddir. Qeyd edək ki, Dövlət Komissiyası tərəfindən aparılmış ilkin araşdırma zamanı məlum olub ki, Elvin İbrahimov Qazax rayonlararası ruhi xəstəxanasında qeydiyyatdadır.